Masazırda məktəbin, Araz marketin düz yanında belə bir 4 otaqlı həyət evimiz satışa çıxıb. Paket kupçalı evdir. Sağda, solda yaşayış var, şəxsi evlərdə. Belə bir 4 otaqlı ev. Mərtəbə arası monolit betondur. İkinci mərtəbə yekunda da beton kəmər atılıb. Paket damdır. Möhkəm fundament üzərində inşa olunub həyətyanı sahə bu qaydadadır. Qazın, suyun, işığın fasiləsi olduğu ərazidir. Mərkəzi kanalizasiya var. Ev və torpaq kupçalıdır. Yerdən kürsülüdür. Təmirə dair son tamamlama işləri gedir. Hər bir alıcılara tam təmirli formada təhvil veriləcək. Gəlin də mən daxil olaq evə, dəyərli izləyicilər. Pilləkən vurulacaq, işıqlar, kulçatır və sair və ilaxır hər biri bağlanacaq. Paket kupçalı evdə sayğacların hər biri quraşdırılıb. Girişdə solda yerləşir böyük bir qonaq otağı. Buraya evin qonaq otağıdır. Ürək açan aboylardan istifadə olunub. Sadəcə işıqlar qoşulu olmadığından və hava tutqundur deyə biraz qaranlıq görsənir. Otaq ölçüləri çox yaxşıdır. Burada böyük bir mətbəx sahəsi yerləşir. Fikir verin mətbəxin ölçüsünə. Burada yerləşir ilk mərtəbənin sanuzeli. Gəlin davam edək, ikinci mərtəbəni göstərim sizə. Ev Masazırda 6 nömrəli məktəbin yanında, Araz marketin yanında. Metroya gedən marşrut yolu ilə ara məsafəsi çox qısadır. Bütün kommunallar mövcuddur, mərkəzi kanalizasiya var. Evin start qiyməti 102 min manatdan təklif olunur. Real alıcılara endirim olunacaq. Mərtəbə arası monolit betondur və ikinci mərtəbənin yekunda da beton kəmər atılıb. Bir daha xatırladım. Kifayət qədər hündür, rütubətsiz, əla bir ərazidir. Tam yaşayışlı ərazidir. Buradan eyvana çıxış qoyulub. Belə bir eyvan sahəsi. Daha sonra digər hissələrlə sizi tanış edeyim. Bura ailə üçün nəzərdə tutulmuş yataq otağı, ölçüsü çox yaxşıdır. Pəncərələrin qarşısında heç bir maneə yoxdur və günəş işığı çox rahat şəkildə evə düşə bilir. Bura isə ümumilikdə dördüncü otaq. Bura sanuzel. Ümumi məlumatı bir də təkrarlayım. Masazırda 6 nömrəli məktəbin, Araz marketin düz yanındadır. Geniş bir məhəllənin kənarındadır. Qiymət 102 min manatdır, hörmətli izləyicilər. Möhkəm təməl üzərində inşa olunub, mərtəbə arası monolit betondur və ikinci mərtəbənin yekununda beton kəmər atılıb. Ətraf tamamilə yaşayışlı evlərdən ibarətdir. Satışda hər büdcəyə uyğun evlərimiz var. Nömrəm 077 744 36 33. Hər büdcəyə uyğun evlərimiz var. Nağd və kredit olmaqla, qeyd edeyim ki, kreditlə də 2 mərtəbəli evlərimiz var. Bu ev isə nağd satılır, kreditlə satılmır. Dövlət ipotekasına yararlıdır. Sağ olun hələlik.